mənası deyim ki, yəni məni təhqir eləyirdilər, yəni belə də soyundururdular, belə şeylər yox. Belə belə götürəndə elə belə dəqiq deyəndə elə başı kişi fasonda. Kişiyə nədir şiyənlə verir, o cür verir. Bu döyürür, dubinka ilə vururdu məsələ. Aş saxladılar. Mən 105-107 kilo idim. O müddətdə oldum 55 kilo. Bax, belə yollarla da. Hə, da yoxsa deyim, yəni bu döymək bir iki dəfə döydülər, vurdular barmağımı, bastılar, qırdılar bu barmağımı, bu bir barmağımı, başımı. Yəni onlar elə belə bizdə də polisə düşürsən, polis deyir. Yəni mən o onların döyməyini mən yəni elə belə sayıram.